Əvvəlcə isə belə bir xəbər verilmiş ki, ChatGPT-ni artıq Azərbaycanda istifadə etmək mümkündür. İndi isə gəlin ChatGPT nədir və onu necə istifadə etmək olar ona baxaq. Əvvəlcə onu qeyd edeyim ki, ChatGPT OpenAI tərəfindən hazırlanmış bir süni intellekt proqramıdır. Bu süni intellekt proqramı sizlə yazışaraq birbaşa suallarınızı cavablandıra bilər və yaxud verdiyiniz tapşırıqları həyata keçirə bilər. ChatGPT-nin hələ ki sənədləri müəyyən olmayıb, yəni onun dəqiq olaraq hansı işləri həyata keçirə biləcəyi müəyyən deyil. Ona görə də insanlar ChatGPT-yə öz mətnlərini yazdıra bilərlər və yaxud kodlaşdırma işlərini həyata keçirə bilərlər. ChatGPT-nin sənədləri tam müəyyən olunmasa da onu bilirik ki, onun bazasındakı məlumatlar ən son 2021-ci ilə məxsusdur və internetə bağlı olaraq çalışmır. Yəni ChatGPT ilə yazışanda bunları diqqətə almağınız məsləhətdir. Və təxminən 7-8 gün əvvəl ChatGPT Azərbaycanda da istifadə oluna biləcəyi hala gəldi və Azərbaycan dilini də öyrənmiş oldu. Elə isə gəlin birbaşa ChatGPT-yə salam yazaq. Gördüyünüz kimi ChatGPT-yə salam necəsən yazdım və salam, yaxşıyam, siz necəsiniz, sizə necə yardım edə bilərəm dedi. Təbii ki, ChatGPT-nin Azərbaycan dilini bilməsi çox böyük bir avantajdır, amma onu nəzərə almaq lazımdır ki, onun daxilindəki, yəni bazasındakı məlumatların çoxu Azərbaycan dilində deyil. Yəni siz bura hər hansı bir şey haqqında məlumat almaq istəyəndə, yəni ChatGPT-dən bunu soruşanda, o sizə məlumatı çox güman ki, ingilis dilində verəcək, çünki onun bazasındakı məlumatlar ingilis dilindədir. Amma həmin ingilis olan məlumatı Azərbaycan dilinə çevir deyərək, Azərbaycan dilinə tərcümə etdirib oxuya bilərsiniz. Mən isə ChatGPT İngilis dilində istifadə etməyi xoşlayıram, çünki İngilis dilində istifadə edəndə onun bazasındakı məlumatları tam məzmunu ilə başa düşmək olur. Tərcümə edəndə bəzi xətalar baş verə bilər, hal-hazırda da bunu görürsünüz. İndi isə gəlin başlayaq. Əvvəlcə ChatGPT-dən bunu soruşmaq istəyirəm ki, mən eBay dropshipping-ə başlamaq istəyirəm, nə edə bilərəm? ChatGPT-dən soruşdum ki, mən eBay dropshipping-ə başlamaq istəyirəm. Nə edə bilərəm? Və birbaşa mənə eBay dropshipping üçün lazım olan məlumatları verir. Və deyir ki, eBay dropshipping-ə başlamaq istəyirsənsə bu mərhələləri, yəni bu addımları istifadə edə bilərsən. Birincisi, özünə niş seç. Yəni, hər hansı bir məhsul kateqoriyası tap və elə kateqoriya olsun ki, bu kateqoriya gəlir gətirən olsun. Daha sonra mənə deyir ki, özünə bir tədarikçi tap. Fikir ver ki, bu tədarikçi sənin seçdiyin nişdə, yəni sənin seçdiyin kateqoriyada məhsulları istehsal eləsin və onları birbaşa sənin istehlakçılarına çatdırsın. Daha sonra deyir ki, özünə bir eBay hesabı aç, yəni eBay hesabını yarat və onlayn mağazanı qur. Bundan sonra dördüncü addım məhsullarını listələməyə başlayın, yəni satışa qoy. Daha sonra deyir ki, promote your store, öz mağazanı və onun daxilindəki məhsulları sosial mediada və yaxud başqa platformalarda trafik artırmaq üçün reklam edin. Daha sonra process orders, yəni qəbul elədiyin sifarişləri birbaşa öz tədarikçindən göndər və əmin ol ki, bunlar birbaşa müştərilərinə çatacaq. 7-ci addım olaraq onu göstərib ki, biz istehlakçılara yaxşı xidmət təklif eləməliyik. Daha doğrusu, onların mesajlarına və yaxud problemlərinə tez cavab verməliyik, üstəlik onların xeyrinə həll eləməliyik. Və burada da qeyd elədiyi kimi müştəri məmnuniyyətinə önəm verməliyik. Əslində ilk addımdan son addıma qədər eBay dropshipping üçün lazım olan hər şey bizə göstərib. Və ən axırda müştəri məmnuniyyətini göstərməsi onu göstərir ki, həqiqətən də eBay-in müştəri məmnuniyyətinə önəm verdiyini bilir. Və bunu da bizə məsləhət görür. Aşağıda isə bunlar eBay dropshipping-ə başlamaq üçün sadə addımlardır və bu önəmlidir ki, sən yaxşı araşdırma edəsən, marketi və marketinin biznesinin inkişafını yaxşı başa düşəsən. Sonda isə mənə uğurlar arzu edib. İndi isə bir az daha məlumat almağa çalışacağam. Yəni deyəcəm ki, mən eBay-də ödəmələri necə alacağım? Burada mənə PayPal, birbaşa bank hesabı, kredit kartı və yaxud başqa Apple Pay, Google Pay kimi və bank transferi kimi payment metodları göstərdi. Amma bu payment metodları çox güman ki, mənim eBay-də sifariş verəndə edə biləcəyim payment metodlarıdır. Ona görə də deyirəm ki, mən satıcı olaraq pulları qəbul etmək üçün hansı payment metodlarından istifadə edə bilərəm. Verdiyi cavab ondan ibarətdir ki, sən eBay-də ödənişləri qəbul etmək üçün PayPal-dan istifadə eləməyəsən. Və bu da onu göstərir ki, ChatGPT-nin bazası, yəni məlumat bazası 2021-ci ildədir. Artıq PayPal-la eBay öz yollarını ayırıb və eBay Payoneer vasitəsilə ödənişləri göndərir. Daha sonra deyir ki, sən başqa ödəniş metodlarından da istifadə edə bilərsən. Amma ən çox yayılan, yəni ən çox istifadə olunan ödəniş metodlarından istifadə etməlisən ki, müştərilər sənə güvənsin və sənin mağazana güvənsin. Bu da çox doğru bir məsləhətdir. Daha sonra demək istəyirəm ki, yaxşı, mən hansı tədarikçilərdən istifadə edə bilərəm?
Bunu soruşanda mənə dedi ki, burada bəzi tədarüçlər var ki, sən istifadə edə bilərsən. Məsəlçün, toptan satışçılar. Və deyir ki, bir çox kampaniyalar və retail mağazalar var ki, bu toptan satışçıları istifadə edir. Daha sonra manifakturalar. Onu demək istədi, yəni birbaşa məhsulu istehsal olunduğu yerdən almaqdır. Online marketplace göstərib, yəni Alibaba, AliExpress kimi saytlar və private label suppliers, yəni məhsulları öz markası adı ilə satışa çıxaran tədarükçülər. Ən sonunda domestic suppliers göstərib, yəni mənim öz ölkəmdə həmin məhsulu göndərə biləcək tədarükçülər. Sonra isə bildirib ki, əmin olmaq lazımdır ki, həmin tədarükçülər yaxşı və keyfiyyətli məhsul göndərirlər. İndi sonra demək istəyirəm ki, mənə birbaşa saytlar ver ki, mən həmin saytlar vasitəsilə tədarükçü tapım və tədarükçülərimdən birbaşa məhsulları mağazama yükləyim. Aha, dedi ki, təbii ki, mən sənə bir çox məşhur web saytlar göstərə bilərəm. İlk öncə Alibaba'nı göstərib. Təbii ki, Alibaba ən geniş yayılmış platformalardan biridir. Daha sonra AliExpress'i göstərib, təbii ki. Üçüncü olaraq Salehub'u göstərib. Çox istifadə olunan saytlardan biridir. Dördüncü olaraq Douban'ı göstərib. Douba'da dropshipping platformasıdır ki, birbaşa tədarüçülərlə əlaqə saxlamaq olur. Beşinci olaraq Wholesale2B'ni göstərib. Bunu ilk dəfə də eşidirəm, çox güman ki, bunu araşdıracağam. 6-cı olaraq Wholesale Central'ı göstərib mənim tədarüçülər videomda istifadə elədiyim platforma. 7-ci olaraq Worldwide Brands göstərib, deyir ki, onlayn sertifikatlı tədarüçülər var burada, yəni toptan satışçılar var. Sonda isə dedi ki, daha çox web saytlar var və sadəcə araşdırmaqla onları tapa bilərsən. İndi isə mən deyirəm ki, mənə sürətli shipping lazımdır, bunun üçün nə edə bilərsən? Mənə deyir ki, sürətli shipping eBay dropshipping üçün çox önəmlidir. Bunu təbii ki, bilirik. Aşağıda bəzi göstəricilər verib ki, tədarüçü seçəndə bunlara diqqət elə. Birinci olaraq eyni gün və yaxud növbəti gün shipping. İkinci olaraq bazanın alıcılara yaxın yerləşməsi. O deməkdir ki, yəni Amerikada satış edirsə, daha çox Amerikada bazası olan tədarüçülər tapmalıyıq. Növbəti olaraq avtomatlaşdırılmış sifariş göndərmə. Bunu biz CJ Dropshipping'de görmüşdük və yaxud Amazon'un anbarlarında görmüşdük. Dördüncü olaraq isə gerçək zamanlı, yəni daim yenilənən inventarınızın olması. Və indi soruşmaq istəyirəm ki, bunlara cavab verən bir web sayt və yaxud tədarüçü mənə məsləhət görə bilərsənmi? Mənə ilk olaraq AliExpress'i göstərdi, yəni AliExpress'də e-packet shippingini göstərdi. Daha sonra DHL e-commerce'i göstərdi ki, 220 ölkəyə shipping eləyirlər. UPS'i göstərdi. Bu da 220 ölkədə 3 gün çatdırılma müddəti var və FedEx International göstərdi. Bu da 220 ölkəyə 2 gün ərzində çatdırılma. Deyəsən, ChatGPT mənə düz başa düşmədi. Soruşdum ki, mənə sürətli shipping olan tədarüçülər göstərə bilərsənmi? eBay dropshipping üçün və ilk növbədə yenə AliExpress'i göstərdi, e-packet shipping vasitəsi ilə. Daha sonra Oberlin'i göstərdi və Shopify ilə bir yerdə işlədiyini dedi, yəni Shopify ilə əlaqalı olduğunu söylədi və sürətli shippingin olduğu, sürətli shipping olan tədarüçülərin olduğu və AliExpress'in də buna daxil olduğunu dedi. Üçüncü olaraq göstərdiyi platformada isə Amerikadan və Avropadan sürətli shipping olduğunu dedi. Daha sonra Models adında bir platforma göstərdi ki, burada da sürətli shipping var və dünyanın hər yerindəki tədarüçülərlə əlaqə saxlamaq olar. Və sonuncu olaraq Salehub'u göstərdi ki, bayaq da bu haqda məlumat vermişdi. Və aşağıda bildirir ki, bunlar sadəcə bir neçə misaldır. Ətraflı araşdırma apar və bütün tədarüçüləri bir-bir yoxla. Təbii ki, bu da çox doğru bir məsləhətdir. İndi mən soruşuram ki, yaxşı, tədarüçülər tapdım, mağazamı açdım və bu mağazaya yükləyəcəyim məhsulları hardan tapacağım? Yəni, məhsul araşdırması üçün nə istifadə eləməliyim? Soruşdum ki, eBay dropshipping üçün məhsullarımı necə araşdıra bilərəm və birinci deyir ki, market təyin elə. Yəni, marketləri təyin eləyərək və yaxud nişi təyin eləyərək bu nişdə olan məhsulları həmin marketlərin daxilindən araşdıra bilərsən. Məsələn, biz eBay-də dropshipping edən zaman, məhsul araşdıran zaman təkcə tədarüçülərdəki məhsullara baxmırıq. eBay-in daxilindəki dropshipperlərə baxırıq, mağazalara baxırıq və onların hansı məhsullara daha çox satdığını, hansı məhsulların daha çox satıldığını bilərək ondan sonra məhsul araşdırmağa keçirik. İkinci olaraq keywordlərdən istifadə eləməyi dedi. Yəni Google Trendslərdən istifadə edərək hansı axtarış sözlərinin daha çox axtarıldığını və hansı məhsulların daha önə çıxdığını, yəni trend olduğunu görə bilərsiz dedi. Dördüncü olaraq analiz alətlərini göstərir ki, bunların da çoxu pulludur. Yəni Dropship.io və s. kimi bəzi analiz tool-ları var ki, bunları da istifadə etmək üçün təbii ki, pul ödəməz. Dördüncü olaraq deyir ki, məhsul araşdıranda alıcıların review-larına, yəni alıcıların yazdığı şərhlərə önəm ver. Məsələn, Amazon'da və AliExpress'də alıcılar hansı məhsullara daha çox şərh yazıblar və hansı məhsullara necə şərh yazıblar onlara nəzər yetirmək lazımdır. Çünki onların məmnuniyyəti həmin məhsulun yaxşı və yaxud pis olmağından asılıdır. Beşinci olaraq məhsullarda olan boşluğa baxmamızı göstərir. Yəni marketlərdə hansı məhsullar artıq satılmır və yaxud bitib, o məhsullara diqqət yetirmək lazımdır. Çünki bu məhsullara tələbat çoxdur ki, alıb qutarıblar artıq.
Daha sonra bizdən marağı ölçməyimizi istəyir. Yəni Facebook reklamları və yaxud Google reklamları veririk, hansı məhsullar önə çıxır, hansı məhsullara daha çox maraqlar, onları ölçə biləcəyimizi deyir. Hələ ki bu qədər bəsdir. Yəni gördüyünüz kimi bütün ağlınıza gələ biləcək mövzular haqqında məlumatları birbaşa ChatGPT-dən əldə edə bilərsiniz. Və sonluğu birbaşa ChatGPT ilə bitirmək istəyirəm. Dedim ki, mənə kiçik bir mətin yaza bilərsən mi? Sənin haqqında YouTube-a video çəkirəm və YouTube videomun sonluğu üçün mənə kiçik bir mətin ver. Və ingilis dilində bir mətin verdi və deyəcəm ki, bunu Azərbaycan dilinə çevirsin. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Siz görə bilərsiniz ki, ChatGPT çox güclü bir dil modelidir və bir çox suallara inanılmaz doğruluq və sürət ilə cavab verə bilir. Xüsusi bir mövzu haqqında məlumat axtarmaq istəyirsinizsə və ya sadəcə bir AI ilə danışmaq istəyirsinizsə, ChatGPT mükəmməl bir alətdir və mütləq yoxlamaq lazımdır. Əgər suallarınız və şərhləriniz varsa, lütfən aşağıdakı şərh bölməsində onları qeyd edin və unutmamaq üçün bəyən düyməsinə basın. Və daha çox bu kimi videolardan istifadə etmək üçün kanalımıza abunə olun. Yenidən təşəkkür edirik və növbəti videoda görüşənədək. Hələlik.